Dəyərli izləyicilərim, yeni mənzilimiz satışa çıxdı. Mənzilimiz yerləşir Yeni Yasamalda 308 saylı məktəbin yanında. Mənzilimizin mətbəx hissəsidir, balkona yığılıb. 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir. 67 kvadratdır əziz izləyicilərim. Qaz, su, işıq daimidir. Mənzilimizin istilik sistemi kombidir. Kupça var, dövlət ipotekasına yararlıdır. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimiz gün düşəndir, orta blokdur, qaz, su, işıq daimidir. Qeydiyyatda heç kim yoxdur. Kupçası var mənzilimizin yataq otağı. 12 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Mənzilimizin start qiyməti 155 mindir. Real alıcılarımız olarsa endirim olunacaq. Mənzilə baxış keçirmək istəsəniz, səhifədə nömrəm var. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Bu mənzilimizin sanitar qovşağıdır. Təşəkkür edirik.